Salam dostlar, bundan əvvəlki videoda mən bu məsələnin şərhini sizlər üçün oxumuşdum, amma izahını vermədim. Çünki həm hava artıq qaralırdı, həm də ki orada məsələnin daxilində sinüs 54 dərəcənin qiyməti bizə lazım olacaqdı. Mən də ona görə artıq daha sinüs 54 dərəcənin qiymətinin tapılmasını göstərdim, amma izahını saxlamışdım bu video üçün. Düşünürəm ki, siz də artıq bir gün vaxt vermişdim, siz bu məsələnin şərhinlə tanışsınız artıq. Bir daha məsələnin şərhini sizlər üçün oxuyacağım. Deməli, məsələnin şərti belə idi ki, deyir, oturacağın tərəfi A, yan tili B olan düzgün 5 bucaqlı piramidasında, oturacağın A və C təpəsindən, SD və SC yan tillərinin ortasından bir müstəvi keçir. Bu müstəvinin əmələ gətirdiyi kəsiyin sahasını tapın. Orada da şəkildə göstərmişəm. Deməli, gördüyünüz kimi düzgün 5 bucaqlı bir piramidadır. Oturacağın A və C təpəsindən və SD və SC yan tillərinin orta nöqtəsindən, L və K orta nöqtələrindən bir müstəvi keçir. Təbii ki, orada bir müstəvi bir dörd bucaqlı əmələ gətirir. A, L, K, C dörd bucaqlısı əmələ gətirir. Bizdən də bu dörd bucaqlının sahasını soruşur. Biz bilirik ki, birinci növbədə bu düzgün 5 bucaqlı piramidadır. Onda oturacağı nədir? Düzgün 5 bucaqlı. Yəni ki, bunun hər bir bucağın neçə dərəcə olduğunu aslında biz bilirik. Hər bir daxili bucağın neçə dərəcə olduğunu bilirik. Hər bir daxili bucaq neçə dərəcə olacaqdır? 180 dərəcə vurulsun, 5 çıx, 2 bölünsün, 5. Bu da bərabər olacaqdır. Car getdi, 36 vuru 3, elədi 108 dərəcə. Deməli, bu 5 bucağının hər bir daxili bucağı 108 dərəcədir. Yəni ki, bax, bu bucaq nədir? 108 dərəcəyə bərabərdir. Digər tərəfdə mən bilirəm ki, bu ABC bucağı da 108 dərəcəyə bərabərdir. Onda ABC üçgənin bərabərliyi üçgən olduğunu görürəm mən. Onda burada 36 dərəcə qalır, burada 36 dərəcə qalır. Bura 36 dərəcə olandan sonra, bax bu hissəyə, yəni ki, Y, A, C bucağına nə qədər qalacaqdır? 108-dən çıxacam 36-nı, burada qalacaqdır 72 dərəcə. Diqqət eləsəz, bura görərsiniz ki, 72 ilə 108-in cəmi bizə nə verir? 180 dərəcə. Biz də ki, paralel düz xətlərdə öyrənmişik ki, daxili bir tərəfli bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Onda bu DY parçası AC parçasına nə deyib? Paraleldir. Buradan biz ispat elədik ki, hökm eləyə bilərik ki, DY parçası AC parçasına paralel olduğunu hökm eləyə bilərik. Yaxşı. Digər tərəfdən biz bilirik ki, L və K nöqtələri YSD üç bucağının tərəflərinin orta nöqtələridir. Yəni ki, bu LK parçası orta xəttdir. LK nədir? Bu SYD üçgənində nədir? Orta xəttdir. Çünki L və K nöqtələri orta nöqtələridir. Bizə şərtdə, məsələnin şərtində bizə verilmişdir. Onda mən burdan LK-nın nəyə bərabər olduğunu tapıram. DY nəyə bərabərdir? A-ya. Onda olacaqdır A bölünsün 2. Və LK orta xətt olduğundan artıq mən hökm eləyə bilirəm ki, LK paraleldir nəyə? DY-yə. Digər tərəfdən mən DY-nin AC-yə paralel olduğunu hökm eləmişdim. Mən buradan da hökm eləyə bilirəm ki, hələ LK paraleldir nəyə? AC-yə. LK paraleldir AC-yə. Artıq mən bu ALKC dörd bucaqlısının trapesiya olduğunu hökm eləyə bilirəm. LK çünki AC-yə paraleldir. Və digər tərəfdən də mən hökm eləyə bilirəm ki, bu trapesiya özdə bərabəryanlı trapesiyadır. Haradan hökm eləyə bilirəm? Baxın, bu LY parçası bu DK parçasına bərabərdir, B bölünsün 2-yə bərabərdir. AY parçası da CD parçasına bərabərdir. AYL bucağı da CDK bucağına bərabərdir, çünki düzgün 5 bucaqlı piramidadır. Onda uşaqların bərabərliyin tərəf bucaq tərəf əlamətinə görə AYL 3 bucağı CDK uşağına konkurent olur. Onda mən artıq deyə bilirəm ki, AYL-dəki nəyə konkurentdir? CK-ya konkurentdir. Və artıq mən ispat elədim ki, bu trapesiya necə trapesiyadır? Bərabəryanlı trapesiyadır. Deməli, bizdən bərabəryanlı trapesiyanın sahasını soruşur. Trapesiyanın sahasını tapmaq üçün biz nəyi bilməliyik? Bunun oturacaqlarını bilməliyik və hündürlüyünü bilməliyik. Oturacaqlardan birini tapmışıq. Bax, bu LK trapesiyanın kiçik oturacağıdır. Onu tapmışıq A bölünsün 2. İndi mən AC oturacağını sizlər üçün tapacağım. Sonradakı hündürlüyünü tapacaq. Sonradakı təbii ki, trapesiyanın sahasını taparıq. Buranı silirəm. Buranı silək. Mən indi nəyi tapacağım dedim.
AC oturacağını tapıram. Bu AC ABC uçağını burada çəkirəm sizin üçün. Bax, burada çəkirəm. Bu bizə burada qarışıqlıq yaranmasın. Bura nə qədər idi? 108 dərəcə idi. Burada 36 dərəcə idi də. Burada 36 dərəcə idi. Yaxşı. Bu B təpə nöqtəsindən BN hündürlüyünü çəkirəm. BN hündürlüyünü çəkirəm. Düzdürmü? BN hündürlüyünü çəkdim. Və bura 36, bura 90, onda bura nə qədər oldu? 54 dərəcə. Mən buradan AE-ni tapa bilirəm. Sinüs 54 dərəcə nəyə bərabərdir? Sinüs 54 dərəcə AB-nin də A-ya bərabər olduğunu bilirəm də mən. Sinüs 54 dərəcə nəyə bərabərdir? Qarşıdakı katetin, yəni ki AE-nin nəyə olan nisbəti? Hipotenuza olan nisbəti. A-ya olan nisbəti. Buradan AN nəyə bərabərdir? AN bərabərdir. A vurursun sinüs 54 dərəcə. Sinüs 54 dərəcənin də qiymətini bundan əvvəlki video dərsdə izah eləmişəm. Yəni ki, necə tapılır onu göstərmişəm. Burada onun izahını verməyəcəm. Birbaşa qiyməti yazacağım. Sinüs 54 dərəcənin qiyməti bərabərdir. 1 üstə gəl kökdə 5 bölünsün 4-ə. Bundan əvvəlki videoya baxsanız, görərsiniz necə tapmışıq. Onda bax, burada yazıram. A vurursun sinüs 54 dərəcə. Yəni ki, A vurursun 1 üstə gəlinsin kökdə 5 bölünsün 4. Bu nə idi? AN-i tapdım mən buradan. Digər tərəfdən, mən artıq nəyi tapa bilirəm? AC-ni tapa bilirəm. AC 2 AN-ə bərabərdir. Düzdür. Buradan bax, yazıram AC nəyə bərabərdir? AC bərabərdir 2 AN-ə. 2-yə vursaq, olacaq A 1 üstə gəlinsin kökdə 5 bölünsün 2. Bu bizə AC. Deməli, trapesiyanı artıq kiçik oturacağını tapmışam. Qoyun da burada yazım. LK da bərabərdir A bölünsün 2. Böyük oturacağını tapdım, kiçik oturacağını tapdım. Trapesiyanın oturacağını tapdım. Trapesiyanın nəyi lazımdır bizə? Hündürlüyü. İndi gəlin trapesiyanın hündürlüyünü tapaq. Trapesiyanın hündürlüyünü tapaq. Bu trapesiyanı burada siz üçün çəkirəm. Yəni ki, orada çəkmirəm ki, qarışıqlıq yaranmasın. Bax, bu bizə belə bir bərabəryanlı trapesiya verilib. Deməli, bura A, L, H, buradakı nədir? S-dir. AC-ni tapmışam, düzdür. LK-nı tapmışam. Mən indi buradan bax, bərabəryanlı trapesiyada hündürlükləri çəkirəm. Bura, buraya bərabərdir. Onda biz bilirik ki, bu olsun da ki, P, bu da olsun bir M. Onda bu hissədə bu hissəyə bərabər olacaqdır. Burada mən nəyi tapa bilirəm? Trapesiyanın hündürlüyünü tapa bilirəm. Trapesiyanın hündürlüyü PK-nın kvadratı nəyə bərabərdir? SK-nın kvadratı çıx SP-nin kvadratı. Mənə nə lazımdır? PK lazımdır. O da PK nəyə bərabərdir? Kök altında buna. Deməli, mənə SK lazım idi, bir də SP lazımdır ki, mən trapesiyanın hündürlüyünü tapım. SK-nı və SP-ni tapaq. Birinci gəlin SP-ni tapaq. Tapa bilərik də, çünki buranı bilirsən nəyə bərabərdir. Bura bax, nədir? A bölünsün 2-dir. Yəni ki, onda burada A bölünsün 2-dir. Düzdür. Bunların cəmi bizə verəcəkdir. Bura bir x, burada bir x desək. Elə SP yazaq, gəl. 2 SP yazaq. Bunu da yerinə SP yazacağım da. 2 SP üstə gəlinsin. 2 SP üstə gəlinsin. A bölünsün 2 bərabərdir nəyə? AC-yə. AC-dəki bizə verilmişdir orada. Bax, A vurulsun 1 plus kökdə 5 bölünsün nə? 2. 2-yə də vuraq, olacaqdır 4 SP üstə gəlinsin, 2-yə vurmuşam. A düzdür, bərabərdir 2-yə vurmuşamsa A üstə gəlinsin, nə olacaqdır burada? A kökdə 5. A-lar islah olundu, onda SP nəyə bərabərdir? SP bərabərdir A kökdə 5 bölünsün 4. SP-ni tapdıq, A kökdə 5 bölünsün 4. Gəlin burada SP-ni də özümüzün qeyd eləyək. SP bərabərdir A kökdə 5. A kökdə 5 bölünsün 4. SP-ni də tapdım. Mən indi nəyi tapmalıyam? SK-nı tapmalıyam ki, oradan da PK-nı tapa bilim. Buranı silək, artıq bizə lazım deyil bunlar. İndi mən nəyi tapmalıyam? SK-nı tapmalıyam. SK-nı tapmaq üçün nə edəcək? Baxın buradan. Bu K nöqtəsindən
CD'yə hündürlük çəkəcəm. Birinci bax bu S nöqtəsindən bu CD'yə hündürlük çəkəcəm. O üç bucağı gəl burada çəkək, daha yaxşı görsənsin. Orada alami vurmayaq bir-birinə. Bax belə bir üç bucaqdır, barabaryanlı üç bucaqdır təbii ki. Barabaryanlı üç bucaqdır, çünki düzgün beş bucaqlı piramidədir. Bax bura S'dir, bura C'dir, bura D'dir. Buradakı orta nöqtəsi olan bir K nöqtəsi. Bax buradakı nədir? SK'dır. Gördünüz SK. Mən nə edirəm? Buradan bir hündürlük çəkirəm. Bu CD'nin nəyə? A'ya bərabər olduğunu bilirəm. Onda burada A bölünsün 2. Burada da olsun. Burada A bölünsün 2. Burada olsun məsəl üçün 1T. Eyni zamanda hündürlük çəkmişəm. Buradan bir K nöqtəsindən də bir hündürlük çəksək. Bir K nöqtəsindən də hündürlük çəksək. Onda bunun yarısı nə qədər olacaqdır? A bölünsün 2. Burada olacaqdır A bölünsün 4. Burada olacaqdır A bölünsün 4. A bölünsün 2'nin yarısı. Buradakı bir olsun bir F nöqtəsi. Mən buradan SK'nın kvadratını tapa bilirəm. SK'nın kvadratı nəyə bərabərdir? SK'nın kvadratı bərabərdir. SF'in kvadratı üstə gəlinsin KF'in kvadratı. KF'in kvadratı. KF'in kvadratı. SF'in kvadratı bəlli məsələ deyil. Bəs KF'in kvadratını necə tapacağım? Burada bilirsiniz də nəyə bərabərdir? B bölünsün 2'yə bərabərdir. Mən buradan KF'in kvadratını tapa bilirəm. KF'in kvadratı bərabərdir. DK'nın kvadratı, DK'nın kvadratı çıx DF'in kvadratı. Onda KF'in kvadratı bərabər olacaqdır. DK'nın kvadratı olacaq. B kvadratı bölünsün 4. Çıx DF'in kvadratı da ki, nədir? A kvadratı bölünsün nə olacaqdır? 16 olacaqdır. Onda bunu da orta məxrəcə laf gətirsək, onda KF'in kvadratı nəyə bərabər olacaqdır? 16'da 4 B kvadratı çıx A kvadratı oldu. Mən KF'in kvadratını tapdım. CF'in kvadratı da bəlli məsələdir. CF nəyə bərabərdir? CF bərabər olacaqdır. Buradan A bölü 2 üstə gəl A bölünsün 4. O da eləyəcəkdir. Neçə? 4 2 böləndə 2 A. O da 3 A. 4-də 3 A. CF də buna bərabərdir. Onda mən buradan SK'nın kvadratını tapsam, SK'nın kvadratı bərabər olacaqdır. CF'in kvadratı 9 A kvadratı bölünsün 16. Üstə gəlinsin KF'in kvadratı. KF'daki görürsünüz bu da. 16'da 4 B kvadratı çıx A kvadratıdır. Bunları da toplasaq olacaq 8 A kvadratı. 8 A kvadratı üstə gəlinsin 4 B kvadratı. Üstə gəl 4 B kvadratı. Bölünsün 16. Sürət və məxrəci 4-də bölsək, onda mən SK'nın kvadratını tapmış oluram. SK'nın sürət və məxrəci 4-də bölürəm. Onda 4-də bölsək nə olacaq burada? 2 A kvadratı, üstə gəlinsin B kvadratı, bölünsün nə? 4 olur. 2 A kvadratı çəkəl, B kvadratı bölünsün 4. Belə. Mən nəyi tapdım burada? SK'nın kvadratını sizin üçün tapdım. Nəyə görə? Orada lazım idi ona görə. Gəlin burada yazıq. Elə burada yazacağım da SK'nın kvadratı nəyə bərabərdir. Buranı silirəm. SK'nın kvadratını tapdıq biz. SK'nın kvadratı nəyə bərabər oldu? SK'nın kvadratı bərabər oldu. 2 A kvadratı üstə gəlinsin. B kvadratı bölünsün nə idi? 4. SK'nın kvadratını dedik nəyə görə tapırıq? Bak, buradan hündürlük çəkmişdik. O tarafı isə laf bir daha burada çəkim ki, bu biləsiz. SK'nın kvadratını niyə tapdıq? Bax, A, L, K, C trapesiyasına bu hündürlükləri çəkmişdik. Mənə trapesiyanın hündürlüyü lazım idi. Burada PK hündürlüyü idi. Düzdür. CP'ni tapmışdım. Yazmışam orada. SK'nı da tapdım. İndi mənə PK'nın kvadratı. Trapesiyanın hündürlüyümə tapa bilirəm. Onda PK'nın kvadratı bərabərdir. Nəyə? Elə PK yazıq. PK bərabər olacaqdır. Kök altında SK'nın kvadratı. Çıx CP'nin kvadratı. Bu da bərabərdir. Kök altında SK'nın kvadratı bu daha. Olacaq 4-də 2 A kvadratı üstə gəl B kvadratı. Çıx CP'nin kvadratı. CP'nin kvadratı 5 A kvadratı. 5 A kvadratı bölünsün 16. Bu da bərabər olacaqdır. Kök altında 16'da 16'ını 4'ə böləndə 4, 4'ə və 2, 8 A kvadratı üstə gəlinsin 4
B kvadratı çıx 5 A'nın kvadratı. Düzdür mü? Aha. Bu 16 idi də bu. 16. 8'dan da 5 çıxanda elədi. Kök altında nə? Kök altında 3 A kvadratı. Kök altında 3 A kvadratı. Üstə gəlinsin 4 B kvadratı. Üstə gəlib 4 B kvadratı. Bölünsün 16'dan da kök alsaq 4'e beraber. Bu da oldu bizim trapesiyanın nəyi? Hündürlüyü. Trapesiyanın hündürlüyünü tapdıq. Trapesiyanın oturacaqlarını tapmışıq. Bu bizə lazım deyil artıq. Trapesiyanın hündürlüyünü də tapdıq. Bax bu daha bizə nəyi soruşurdu? Trapesiyanın sahəsini soruşurdu. Bax buradan yazıram trapesiyanın sahəsi nəyə bərabərdir. Və bunu özünüz hesablayarsınız. Yəni, trapesiyanın sahəsi. S deməli A L K S dörd bucaqlısının, yəni ki, kəsik nə oldu düzgün, bərabər yanlı trapesi oldu. Nəyə bərabərdir? Oturacaqların cəminin yarısı. A, C üstə gəlinsin, L, K bölünsün 2, vurulsun. Hündürlük də ki, nədir? PK, bunu da yazmışam burada. PK onun hündürlüyüdür. Bu da bərabərdir. Oturacaqlarını tapmışıq, qiymətləri yerinə qoyacaqsınız. A vurulsun, 1 üstə gəlinsin, kökdə 5 bölünsün 2, üstə gəlinsin, L, K. A bölünsün 2'dir. A bölünsün 2'dir. Bölünsün 2. Vurulsun. PK'nı da tapdıq. PK'daki bu daha buna bərabərdir. Kök altında. PK da bərabərdir. Kök altında 3 A kvadratı üstə gəlinsin. 4 B kvadratı bölünsün 4. Artıq buradan o tarafa hesablamadır. Bu da ki sizlikdir. Yəni ki sadələşdirməkdir. Bu sadələşdirməndə özünüz yaza bilərsiniz. Bu qədər. Sağ olun. Növbəti videoda görüşənə dək.